ediyorum size. Fe innehu nazzalehu ala kalbik. Allah buyurur, ben onu senin kalbine nazil edim. Ben senden danıştım. Kur'an Allah'ın peygamberle danışmasıydı. Mekan araydı, mekan kalbiydi. Benim sözlerim, senden olan söhbətim kalb mekanında baş verdi. Dua da budur. Biz dua edirken kalb mekanına daxil oluruq, Allah'la danışırıq. Ve buna göre de biz dikkatli olmalıyıq, bu mekandan muğayet olmalıyıq. Elə belə demeyiblər ki, el kalbu haramullah, kalb Allah'ın evidir. Bu elə belə söz deyil ki, bir mənası da budur. Ve Allah insana baxanda, qiymət verəndə birinci qiymət hardan başlayır? Qalbdən. Hədisə baxın. İnnallaha təbarak və teala. Allah Teala. La yenzuru ilə suvarikum. Allah sizə qiymət vermək istəyəndə sizin zahiri görkəmvizə baxmır, sizin qohum-əqrabınıza baxmır, sizin dostlarınıza baxmır, sizin qüdrətinizə, gücünüzə baxmır. Və la ilə ənvalikum. Pulunuza baxmır, varınıza, dövlətinize, nüfuzunuza, vəzifenize de baxmır. Ve sonra baxır. İlk nokta. Velakin yanzur ila qulubikum. Birinci baxdığın nöqtə sənin qəlbindir. Qəlbinə baxır, görürüm, onun qəlbi nə yerdədir. Qəlb dağılıb, yoxsa abaddır. İkinci nədir? Və əmalikum. Sonra əməllər bizə baxır. Birinci qəlb, sonra əməllər. Əməllər zahirdir. Onun batini qəlbdir. Onun ruhu qəlbdir. Biri sənə qəlbinin içinə baxır. Görürüm, onun qəlbində necədir vəziyyət. Elə bir maşın almaq istəyirsən, gedirsən bir yerdən maşın almağa. İlk baxdığın məsələ, ilk fikri cəmilədiyin məsələ hara olur? Bu maşının motoru. Yaxşıdır yoxsa yox. Sonra maşın vurulub yoxsa yox. Sonra baxırsan maşının zahirinə qəşəngdir yoxsa yox. Birinci onun motoru. Birinci onun özü, içi. Ondan sonra zahiri. Allah sənə mənə qiymət verəndə birinci qəlbə baxır. Görün bunun qəlbi nə yerdədir. Sən 100 min dənə subhanallah deyirsən Allaha çatmaq üçün. Qəlbdən çıxmasa, gedirsən Allaha tərəf, demirəm xeyri yoxdur. Bax, görürsün nə deyirəm? Deyirəm xeyri var. Xeyri var azdır demək istəyirəm. Gedirsən Allaha tərəf, 100 min kəlmə ilə. Bir də var, o 100 min kəlmənin biri dilindən çıxır, amma qəlbindən. Sən 100 minlə ki qət edirsən məsafəni Allaha qovuşmaq üçün, bir də var o qəlbindən çıxan bir dənə subhanallahla. Hansı səni tez qovuşduracaq? Hədis deyir, o bir dənə qəlbindən çıxan, o bir dənə subhanallah ki var, qəlbindən çıxa bilsə, o səni 100 min nə qədə aparacaqdı subhanallah bir məntəqəyə çatdıracaqdı, o bir dənə daha tez çatdırdı səni. Ona görə bizə deyiblər çoxlu zikr eləyin də. Çox deyin, subhanallah, subhanallah, subhanallah. Heç olmasa o çoxdan biri tutsun qəlbindən. Biri düşsün nöqtəyə. Bir dənəcə düşdü bəsində, həyatın değişildi. Biri qəlbivə düşdü, oradan çıxdı meydana, o səni değişecek. O sənə bəs, daha kifayətdir. Görürsən, bəzi insanlar bir dənə kəlmə ilə islah olub. Bir kəlmə. Tarixan eşitmişsiniz Füzeylə İbn Əyyaz, Füzeylə Əyyaz oğrunun biriydi, karvan kesirdi, insanlara zülüm eləyirdi, insanlara haksızlık eləyirdi, min cür bəla, insanlar bunun əlindən dad çekirdi. Bir dənə heç bir dəfə diyandı, bir həyətə girmək istəyirdi, nəsə də oradan oğurluq eləsin, yoxsa nəsə işi var idi. Bir dənə kəlmə eşitdi, o da Allahın kəlməsiydi, vaxtı çatmayıb qəlbimiz Allaha tərəf yönəlsin. Hələ vaxtı gəlib çatmayıb. Bu nə işidən kimi Füzeyl diyandı. Sanki tutdu. Dedi, yox, vaxtı çatıb. Düşdü aşağı. Füzeyl o cür nə şəxsiyyət, cinayətkar dövrün arifinə çevrilir. Bir kəlmə. Düşdü də. Bir dənə hədis deyim sizə. Təsdiqliyə də İmam Sadiqdəndir. Buyurur, Əl-qəstu iləllah ta'ala bil qulub əbləğ minəl qəst iləyhi bil bədən.
Əzalarınızla ibadət edirsiniz, onun vasitəsilə Allaha qovuşursunuz. Bir də ruhunuzla, qəlbinizlə ibadət edirsiniz. Yəni həm zahirdə ibadət edirsiniz, həm qəlbinizlə ibadət edirsiniz. Onunla da gəlib Allaha qovuşursunuz. Amma bu ikinci variant, qəlb variantı daha tez çatdırır. Bir var bir məsafəni piyada girsən. İkinci atla girsən, 3 maşın, 4 təyyarə. Qəlblə dediyin Subhanallah sanki bir təyyarə ilə bir dənə yolu qət edirsən. Amma birinci variant piyada gedirsən. Ceyb yoxdur, deyin Subhanallahları. Ona görə deyin ki, axır biri qəlbizə düşəcək. Narahat olmayın. Bax, qəlb bu qədər mühümdür. Mən ona görə diyandım qəlbin üstündə. Dua qəlbsiz mümkün deyil. Qəlbimizi gələk islah eləyək. Dedim sizə, qəlb ölür, dirilir. Diri qəlb, ölü qəlb. İki dənə nümunəsi var. Ölü qəlblə diri qəlbin fərqi var. Əlbəttə fərqi var. İzah verim sizə qısa. İnsan dünyaya gəlir, bir məqsədə tərəf hərəkət eləmək istəyir. O məqsəd Allahdır. Çünki Allahdan gəlib, Allaha qayıtmaq istəyir. Və onu Allaha qovuşduran yol dindir. Din gəlir, yolu göstərir. Din gəlib yolu göstərməklə yanaşı. Allah sənin qəlbində elə bir cazibə yaradıb ki, dinin gətirdiyi sözləri sənin qəlbin cəzb edir, qəlbin çəkir, qəlbin xoşu gəlir dinin gətirdiyi sözlərlə. Allahın gətirdiyi din və qəlb bir-birini tamamlayır. Sən dinin qayda qanunların nəinki acığın gələ-gələ hərəkət edirsən, sevə-sevə hərəkət edirsən. Sual çıxıb var sizdən, bəzilərimiz sağa sevmirik, bilirəm, səbirli olun. Allah həm din göndərib yolu getmək üçün, həm qəlbi tənzimləyib o yolu getmək üçün. Qəlbinlə din bir digərini tamamlayır, qəlbində o dinin sözlərinə qarşı bir cazibə var. Necə maqnit dəmiri çəkir, dəmiri qoysan çəkir, daşı qoysan çəkməz, dəmiri çəkir. Qəlbimiz də elədir, ilahi sözləri, Allahın buyurduqlarını, pak sözləri qəlbimiz çəkir, xoşu gəlir. Allah belə yaradıb. Allah elə bir suyu yaradıb, susuzluğu yaradıb. Sən suyu içəndə, suzuyanda acığın gələ-gələ içirsən, ləzzət alırsan yoxsa? İndi orucsuz düzdür. Adam axşam vaxtı suzuyur. Adam xoşu gəlir də bundan. Nəyin ki, deyiblər iftarda su ilə açqına, məcbur gəldim, iftarı su ilə açdım. Xeyr, adam xoşu gəlir, su da içmək də istəyirsən. Həm susuzluğu yaradıb Allah sənin üçün bir neymət, həm suyu yaradıb sənin üçün, bu da bir neymət. Hara baxırsan neymətdir də. Suyu yaratsaydı, susuzluğu yaratmasaydı, suyu neynirdin sən, məhəməz qardaşım? Susuzluğu yaratsaydı, suyu yaratmasaydı, onda neynəyəcəydin, mənim qardaşım, hə? Onda lap, heç nə. Allah ikisini də yaradıb. Qəlbin sanki maqnit kimidir, pak kəlmələri çəkir, amma maqnitin bir dənə xüsusiyyəti var, onu torpaqla örtdün üstünü, dəmiri çəkməz. Düzdür, bəzi vaxtlar öldürürük, qəlbi, torpağı qazırıq, qəlbi bastırırıq, torpağı tökürük üstünə, öldü qəlb, ölü, pak kəlmələri çəkmir. Aya deyim. Qad əfləhə mən zəqqaha və qad xabə mən dəssaha. O insanlar ki, qəlbin üstün təmizlədilər tozu, torpağı, onlar nicad tapdılar. Və qad xabə mən dəssaha. O kəslər ki, qəlbin üstün torpağına sanki örtdülər, bastırdılar, onlar məhv oldular, getdilər. Qəlb bu cürnət. Qəlb özü istəyir, meyli var bu dinə qarşı. Amma mən torpaqla örtürəm, qəlb olur, ölü qəlb, ölü qəlb olandan sonra nə olur? Daha ölü qəlb haqq yolda getmək istəmir, ölü qəlb haqq sözü eşitmək istəmir və ölü qəlb heç haqq sözü eşitmir. Mənası bu, qısa. Neçə günü danışıram, ölü qəlb, diri qəlb. Amma diri qəlb belə deyil. Diri qəlb haqq sözü eşitmək istəyir və hərəkət eləmək istəyir. Və qəlbi nə öldürər, nə dirildər. Dünənki gün, dedi müəmmilləri, nələr qəlb öldürür. Bugün sizə başqa şey edirəm. Qəlbi nə dirildir? Yenə əməli mövzulardır. Hədislərlə qabağıza qoyuram. Baxın, nə gözəl hədislərdə bizə deyiblər. Qəlbi nə dirildir?
Qəlbi dirildən amillərdən biri möizədir. Möizə qəlbi dirildir. Möizənin iki xüsusiyyəti var. Bir ölmüş qəlbi dirildir, bir də ki, diri qəlbi diri saxlayır. İki xüsusiyyəti var. Əleyhissalam Sıffeyn müharibəsindən sonra oğlu İmam Həsənə vəsiyyət yazır, onun timsalında sanki bizə vəsiyyət yazır. Vəsiyyət budur. Əhyi qalbəkə bil məuizəti, möizə ilə qəlbivi dirildi. Bu məsumun sözüdür. Möizə qəlbi diri saxlayar. Nəhl surəsi 125-ci ayəni oxuyar Şüsevdə. Peyğəmbər, Udu ilə səbili Rabbik bil hikməti vəl məuizətil həsənə. Peyğəmbər, insanları haqq yola dəvət elə. Nəylə? Dəlillə, sübutla. Kimləri? Onların ki bilgisi yoxdur, məlumatı yoxdur, səndən dəlil istəyir, sübut istəyir, beyinləri qida istəyir, onlara dəlil ver, sübut ver, onlar dəlillə, sübutla qəbul edəsinlər. Bil hikməti. Arxasında nə buyurur? Və bil məuizətil həsənə. Peyğəmbər, bəzi insanların beyni dolub dəlillə, amma qəlbi ölüb. Onların ölü qəlbini bil məuizətil həsənə. Dirilt, dirilt. Möizə ilə onları. Sən möizə ilə sən onların qəlbləri dirilər. Bu da ayə. Arxası da var ayənin. Üçüncü qrup insanlar kimdir? Üçüncü qrup insanlar budur ki, mübahisəni sevirlər. Arxasıca da buyurur Allah bu ayədə və cadilhum billəti hiyə əhsən. Onlar ki, mübahisədən xoşu gəlir. Onların da gözəl mübahisə ilə. Onlar bir sözlisin, sən bir sözlü. Onlar bir sözlü. İzah ver, eybi yoxdur. Bu ayət. İnsan Allah qəlbini dirildir möizə ilə. Və möizə insana diriliyi bəxş edir. İnsanı ayağa qaldırır. Bu birinci. İkinci məsələ. Qəlbi nə dirildir? Qəlbi dirildən amillərdən biri fəzilətli insanlarla oturdur eləmək. Mənəviyyatlı insanlarla oturundur. Qəlbimiz diriləcək. Hədisin deyirəm sizə Əleyhissalamdan Məaşiratu zəvil fəzail həyatul qulub. Pak insanlarla oturmaq insanın qəlbini diriləcək. Mən bunu təcrübədən deyirəm sizə. Tələbəçilik dönəmindəki adamın yanında olasın, o görürdüm bəzi vaxtlarda ürəyi sıxılır. Dələ indin özündə də o mənəviyyatlı insanlarla inanın ki, gəlirdim, otururdum. Adam onlarla oturanda doğrudan hiss edirsən ki, ruhun elə bil ayılır. Bu təcrübə deyə, yəni bu inanın ki, sözü qoyaqın ki, adam bunların özü dadmışsınız yəni bunları. Özü görmüşsünüz. Mənəviyyatlı insana oturanda ruhun nə olur? Ruhun görsən, ha, ayılır. Nə qədər olub ki, məsələn, İmam Həsənə biri gəldi, İmam Həsənin mövlud günü idi bu həftələrdə. İmam Həsənə biri gəldi, o qədər təhqir elədi, təhqir elədi, atasını təhqir elədi, əllədə islamı, özünü təhqir elədi. İmam Həsən qulaq astı, qulaq astı, qutardı. Qutarandan sonra baxdı ona, dedi, sən qəribsən, abırda. Dedi, bəli. Dedi ki, gedək evədə. Xutbu nə danışır? Susursan, su verim, açsan, yemək verim. 2-3 kəlmə. 2-3 kəlməyə o şəxs baxdı imama, sənə dedi, bağışla məni, səni çox istəyirəm. Bu ölmüş qəlbincə dirildi. Baxa, bir dəqiqə keçmədi. Təkcə sözlər dirildi. İmama, sənə nəfəsi dirildi. Pakdı imama, sən dirildir. Paklıq insana paklığı verir. Pak adamla oturduğun o insana mənəviyyatı bəxş edir. Ona görə... Məciddə oturub xutbəyə qulağı asmaqla, maşında gedə-gedə qulağı asmağın fərqi çoxdur. Siz burada pak insanlarla oturursunuz, durursunuz və xüsusilə də insan məscidə daxilində bir mənəvi abu-havası olur. Bunun sizə müsbət təsiri var bir-birizə. Bunun əldən verməyin belə dəyərləri. Möizədə qulağı asmaq, oturub qulağı asmağın elə bir təsiri var ki, sonradan qulağı asmağını onu almayacaqsınız. Bunu qətiyyətlə deyirəm sizə. İkinci xüsusiyyət nə oldu? Möizə. Daha doğrusu pak insandan oturub durmaq. Üçüncü və axırıncı. Üçüncü o da təfəkkür. Düşünmək. Düşünmək insanın qəlbini diriləcək. İmam